Moldova mətbuatı Prezident İlham Əliyevin Aşqabadda İqtisadi Məkdaşlıq Təşkilatının 15-ci zirvə toplantısında çıxışına geniş yer ayırıb. Noe və Tribuna MD və digər xəbər portallarında dərc olunan məqalələrdə Azərbaycan, İran və Türkmenistan arasında üçtərəfli qaz tədarükü sazişinin əhəmiyyətinə toxunulub. Qeyd olunub ki, bu sazişə əsasən Türkmenistandan İran vasitəsilə hər il 1,5 milyarddan 2 milyard kubmetrədək təbii qazın Azərbaycana göndərilməsi nəzərdə tutulur.